Kim var dur gözelim sende olan cazibeler Kim var dur gözelim sende olan cazibeler Sana dünyada meğer aşık olan da gönlün Başkını öldürmeyeceksen gözelim de dünyanı Başını öldürməyəcəksən gözəl vay gözəl fidyanı Hər üzü göy çəq olanda bu qədər şəffaf ayın Mansugamzan yerişir şıhvaxçı anamlı Mansugamzan yerişir Zülf baxışın anamdır. Bir də zülfün düzətsənsə o da bir aləynə. Vahidəm mən örməyəm. İşqə sən peynəmişəm. Vahidəm mən örməyəm. İşqə sən peynəmişəm. En şağıldınə yarahunə

Sesini, gözleri yok yap, nefesini. sən gözəyəm göy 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 Əvəcə Elvin daha çox, yəni səs faizinə görə irəlidə idi. Nəticələr hal-hazırda hörmətli maraşlılarımız, bu dəyiqə olan nəticələr, bu saniyə olan nəticələr belədir. Səxavət irəlidədir. Alvişli ağ səxavəti 51,30% səs toplayıb hal-hazırda səxavət təbrik edirəm. Bu amma hələ ki son deyil. Elvinin səs faizlərinə gəlincə 48,30% 70% səs toplamısan. O qədər də belə deyə də fərqi yoxdur. A, mən ondu xüsusilə vurğulayım ki, Elvin e, daha çox öndə idi. Yəni bu dəqiqələrə qədər. E, i̇ndi isə xəbərlətdə indi bilmirəm, indi tamaşaçılar e, onu dəstəkləyənlər da daha da fəal olacaq yoxsa yox, amma mütləq e, təbii ki, daha da fəal olmalızlar. İndi isə bizim daha bir zəngimiz var, həmdə Rusiyadandır. Gəlin alqışlayaq həmin şəxsi. Alo. Alo, təngdə də səslər. Salamu aleykum. Biz sizi eşidirik. Buyurun. Allah sizin canınızı sağ eləsin. Biz Rusiyadan dəstək yolunu, Xaxad Məmmədova. Ona görə də umurca sağlığı. Bəh-bəh. Birik ki, burada real keçdin. Sağ ol, qardaş. Çox Tüməndən sağ ol. Kiməndən zəng vurmusunuz, Mahir bəy? Kiməndən, bəli, amma Orda çoxtu Azərbaycanlılar. Hansı ki, izləyirlər hal hazırda bəli, proqramı. Xaqabəti hamısı dəstəkləyir, yoxsa tək siz dəstəkləyirsiniz, Xaqabət? Yox, yox, hamısı, hamısı. Ha, məsələn, neçə nəfərdir? Təxminən neçə nəfərdir orada? Lazım, bilmirəm, lazım olsa elə çox. Çoxsuz yəni. Səhafətli dəstəyəliyisiz, çox gözəl. Təşəkkür edirik. Bütün tümləb Azərbaycanlılara buradan öz salamlarımızı çatdıraraq təşəkkür edirik. Ləzim. Doğrudan çox sevinirik. Yəni ki, bax belə ə, Azərbaycandan kənarda Rusiyada ümumiyyətlə bu proqrama baxırlar və dəstəklərini bildirirlər. Buyur Elfin də nə demək istəyirsən? Baxımlı verilişdir. Oradakı Azərbaycanlılar da həsrətliliklə gözləyirlər da belə rəqmələr, belə musiqilər. Əlbəttə. Vətəndən uzaqda yaşayan insanların hər birinə eşq olsun deyilik. Təərrüf təşəkkürlərimizi bildiririk. Çox sağ olunlar, sahiblər zəng ediblər. Təşəkkür edirəm. Minnətdaram, çox sağ olun. Təşəkkürlər. Təşəkkürlər. təşəkkürlər, sizə də təşəkkürlər. Səxavət, necəsən? Yaxşısan? Yəni bu hələ ki zənglər zənglər daha çox sənə gəlir. Təbii ki, həyəcan var. Həyəcan var. Mən də deyirəm. Həyəcan var. Bu dəqiqə o Tumen'dən bizi izləyən Azərbaycanlılarımıza eşq olsun. Belə olan alğışlayıq onları. Həqiqətən də bu dəqiqə biz izləyirlər. Mahir qardaşa mən təşəkkürümü bildirirəm. Süleyman Dadə da, bizə Bir dəqiqə izləyib bir dəqiqə o da təşə təşəkkür edirəm. Çox sağ ol. Səxəvət. Başa düşürəm. Sənin danışığından da hiss edirəm. Sən çox həyəcanlısan. Hörmətli tamaşaçılarımız, mən bu anda xatırlatmaq istəyirəm, verilişimizin baş sponsoru var. Fujitsu. Doğrudan da ən keyfiyyətli, bunlar söz deyil. E, keyfiyyətinə şəxsən özüm bələdə olmuşam. Hal-hazırda e, işlədirəm öz noutbukumda Fujitsudan. E, Keyfiyyətindən söz ola bilməz. Alman dəqiqliyi ilə və Yapon texnologiyası ilə istehsal olunub. Alman də, Alman dəqiqliyi məhləgər ki, ən başlıca şərtdir. Sizdə də, hətta Elvin də özü də şəxsən Fujitsu-dan bu cürsa Fujitsu notebooklardan istifadə edir. Siz də istifadə edə bilərsiniz, hörmətli tamaşaçılarımız, ala bilərsiniz. Və mən bu anda qeyd etmək istəyirəm ki, dövlət işçiləri üçün xüsusi bir kampaniyada təklif olunur. Şəxsiyyət vəsiqəsi ilə 15 dəyərlisində faizsiz kredit almaq imkanı yalnız Fujitsu-da, alğışayaraq Fujitsunu. Qəsf fasiləmiz var. Fasildən sonra verilişimiz daha maraqlı olacaq. Şura Imperial ansamblına. Hörmətli televizya tamaşaçıları, L el televiziyasında Ellər səslənsin davam etməkdədir. Qısa fasilədən sonra siz yenidə bizim proqramı izləyirsiniz. Verilişimizin baş sponsoru Fujitsu-du. Bir də xatırladıram, ən keyfiyyətli məhsulları Fujitsu-dan əldə edə bilərsiniz. Hal-hazırda Mingəçevir şəhərindədir. Heydər Əliyev küçəsi 21, Heydər Əliyev mərkəzinin sağ tərəfi. Telefon nömrəsi 0147 458 40, mobil 070 244 58 40. Alqışlayırıq Al Fujitsu-nu. Və yarış davam edir. Ellər səslənsin də, bu gün Elvinlə Səxavət yarışır. Elvinin SMS kodu 2001, Səxavətin SMS kodu isə 2002-dir. Biz məmnuniyyətlə yenidən Səxavəti dinləyəcəyik, amma bu anda qeyd edirəm, qeyd eləyin bir daha internet vasitəsilə live.tv.az-a daxil olub ola bilərsiz, bizi izləyə bilərsiniz canlı olaraq. Həmçinin telefon nömrəmizə zəng vura bilərsiniz: 022 336 72 72. Bir maraqlı məqam da var. Çox olur ki, şəhərdə məsəl üçün gəzərkən falan yaxınlaşırlar mənə gənc ifaçılar Plan deyirlər ki, biz o proqramda iştirak eləmək istəyirik. Şəxsən mən qeyd edirəm, mən burada aparıcıyam. Siz amma şəxsən bax mənim dediyim nömrələrə zəng vurmaqla bu verilişə qatula bilərsiz. 055 227 6605, 055 227 6610. Bilmirəm indi aşağıdan nömrələr gedir, yoxsa yox 055 227 6605 055 227 6610. Bax bu nömrələrə zəng vura bilərsiz, əlaqə saxlaya bilərsiz. Məs bu proqramda, bu yarışda, bu meydanda yarışa bilərsiz. Alqışlayın